1634-cü ildə Osmanlı ordusu İrəvan və Ahasığı ələ keçirdi. Onlar Təbrizə irəliləsələr də şəhəri tuta bilməyib geri döndülər. Qələbə xəbəri İstanbulda sevinclə qarşılansa da qızılbaşlar arasında narazılıqların artmasına səbəb oldu. Bu hadisə Şah Səfini İrəvanı geri qaytarmağa məcbur etdi. Qısa müddətdə gücünü toplayan şah qərb sərhədlərinə gəldi. Qala mühasirəsi zamanı çətinliklər olsa da Qızılbaş ordusunun qətiyyəti şəhərin azad edilməsi ilə nəticələndi. Qafqazda gedən prosesləri Babür şahı Şah Cahan da yaxından izləyirdi. Onun məqsədi Qəndəhar şəhərini yenidən ələ keçirmək idi. Ancaq Şah Abbas zamanında güclü döyüş qabiliyyətinə yiyələnən Səfəvi ordusu ilə mübarizə aparmaq heç də asan olmayacaqdı.